Temizlenin sen ziri zibili tozun torpağın içindir baba bakın ot basıp yarpağlar bir dene bütün yani adiyat üzere hamıya demişim o icra işleyenlerden hamısına bir dene icra başçısından başka yani onun da kabuluna üşüme elə başa düşürüm. Prezidentin qəbuluna düşmək asandır. Sabirabad rayonunda olan Şəhidlər Xiyabanı baxımsız vəziyyətdədir. Yalnız şəhid ailələri özləri vaxtaşırı xiyabana gəlib təmizlik işləri aparırlar. Şəhidlərin qanı bahasına qurulan dövlətimiz və bu dövlətin vəzifələrində oturub milyardlar qazanan məmurlardan biri Sabirabad rayon icra başçısı Siraqəddin Cabbarov isə görünür bu önəmli məsələ maraqlandırmır. Bu ürək ağrıdan görüntüləri təqdim edirik ki, bəlkə Siqarəddin Cabbarovdan, yuxarılardan kimsə etina tələb edər. Bura Sabirabad rayon Şəhidlər Xiyabanıdır. Bak, beləncinə baxımsız vəziyyətdə, zirin zibilin içində. Bura ildə bir dəfə təmiz olur. Deməli, 19 yanvarda təmizləyirlər, 20 yanvarda da tədbir olur. Ondan sonra burada ancaq şəhidin valideynləri, qardaşları, bacıları gəlir. Başqa adam heç kim burada maraqlanmır. Buranın təmizliyi ilə bağlı dəfələrlə adiyyat orqanları, şəhid ailəsi olaraq mən Bəşir Fəzullayev demişəm, müraciət eləmişəm ki, sonra bir xadimə çağırırsın, ora təmizlənsin, ziri zibili. Tozun torpağın içindədir baba baxın. Ot basıb yarpaqlar. Bir dənə bütün yəni adiyyat üzrə hamıya demişəm o icrada işləyənlərdən hamısına bir dənə icra başçısından başqa. Yəni onun da qəbuluna düşmək elə başa düşürəm. Prezidentin qəbuluna düşmək asandır. Bilənsin, baxımsız vəziyyət, toz, torpaq. Yəni, mən də şəhid ailəsi olaraq öz-özümə qərar verdim ki, buranın təmizliyini özüm eləyim. Sonra həftədə bir dəfə gəlim buranı təmizliyim, süpürəyim. Nə olar ki, efir xatirinə nə gəldi danışırlar belə elə, ancaq elə deyir. Bizim istədiyimiz nədir ki, qapısını döymürük, suya döymürük, çörəyə döymürük. Nəyə döyürük ki, döyürük ki, çox olmasa buranı təmiz saxlayın.